Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış müğənni Rahidə Baxışova'dan xəbər var. Bir az xəbər verir ki, Rahidə Instagram hesabında yeni fotosunu izləyiciləriyle bölüşüb. O fotoda görünüşüyle diqqət çekib. Müğənninin paylaşımı izləyicilər tərəfindən bəyənilib. Fotoya çox sayılı təriflər gəlib. Sözü gedən fotonu təqdim edirik.